Ermənistanda davam edən növbədən kənar parlament seçkilərində gərginlik getdikcə artmaqdadır. Artıq namizədlərə atəş açılması ilə yanaşı, seçicilərlə məntəqələrdə silahlı qarşıdurmalara gedirlər. Ermənistanın Şirin Babacanyan Demokratlar Alyansından baş nazirliyə namizəd Arman Babacanyanın avtomobili atəşə tutulub. Bu barədə Babacanyan Facebook səhifəsində yazıb, maşınıma atəş açdılar, nə qədər ki qatil, oğru və mafiyozlar azadlıqdadır, seçkidə iştirak edirlər, biz belə hadisələrdən qaça bilməyəcəyik, Babacanyan bildirib. Siyasətçi hadisə ilə bağlı ətraflı məlumat verəcəyini qeyd edib. Başqa bir insident isə Ermənistanın Ararat vilayətinin Azateşin kəndindəki seçki məntəqəsində baş verib. Məlumata görə, çiçəklənən Ermənistan partiyası və Varilk partiyasının üzvləri arasında mübahisə yaranıb. Mübahisə iştirakçılarından biri qaz tapançası ilə havaya bir neçə dəfə atəş açıb.